Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Xoş gördük hər birinizi, sabahınız xeyir olsun. Və sabahlarımız da elə xeyirlə açılmaqdadır. Və ən əsası budur ki, əziz tamaşaçılar, bəli, bu dəqiqə döyüş gedmir. Amma ən əsası budur ki, Müdafiə Nazirliyinin bəli, bəyanatı odur ki, biz tərəfdən atəşkəsə rəayət olunur. Əgər qarşı tərəf atəşkəsi pozarsa, o zaman lazımi cavab elə lazımi səviyyədə mütləq onlara veriləcək. Nə cür ki, neçə gündür bizim bu qəddar ermənilərə lazımi cavablar verilməkdədir. Və hər birimiz internet saytlarını izləməkdəyik. Ürəyim fərəh hissi ilə doldum və oxudum. Ali Baş Komandanımız, Cənab Prezidentimiz döyüş vaxtı yaralanan əskərlərlə görüşdü. Onların halından xəbərdar oldu. Və daha sonra isə həmin əskərlərin valideynləri möhtərəm prezidentimizin, Ali Baş Komandanımızın ətrafına yığıldılar. Onunla söhbət etdilər, ona öz təşəkkürünü bildirdilər. Və ən əsas bu da onu göstərdi ki, xalqımız, bəli Azərbaycan xalqı bizim Ali Baş Komandanımızın ətrafında sıx birləşib. Baxmayın, əskərlərimizdən başqa valideynlər, analar, bacılar, qardaşlar, hər bir kəs. Və ən əsası budur ki, Ali Baş Komandanımız da orada olan valideynlər və onların timsalında bütün cəbhə bölgəsində və eynilə də bizim bu dəqiqə bütün cəbhə bölgəmizi dəstəkləyən bütün azərbaycanlılara öz təşəkkürünü bildirdi. Və fəxr hissi söylədi ki, mən fəxr edirəm ki, bu cür evladlar böyütmüşsünüz. Bəli, Azərbaycan xalqı mərd bir xalq olaraq, cəsarətli, rəşadətli bir xalq olaraq hazırda vətənimizin keşiyindədir. Lazım olarsa, biz erməniyə lazımi cavab verəcəyik. Və qoy elə erməni oturuya otursun və oturmasa, ona lazımi cavab mütləq veriləcək. Hər vaxtınız xeyir olsun, xoş gördük əziz tamaşaçılar sizi. Və neçə gündür ürəyimizdə böyük bir qürur hissi yaşamaqdayıq. Bu qürur hissi hər birimizi qələbəyə əzmlə səsləməkdədir və bu qələbə isə inanın bu yaxınlardadır, çox yaxınlarda və mən hər zaman dünən də dedim, bəli, elə beləcə mənim yanımda olan bu şanlı Azərbaycan bayrağı inşallah bizim o torpaqlarımızı mütləq sancılacaq, inşallah sancılacaq. Yetər ki, Ali Baş Komandanımızın bir əmri ilə biz hamımız səfərbər olaraq vətən keşiyində dayanaq və elə Azərbaycan şov-biznes aləmindən də müğənnilərimiz, yəni cəbhə bölgələrinə bizim əskərlərə dəstək olmaq üçün yollanıblar. Nadir Qafarzadə, Xatirə İslam, Elton və digərləri sadəcə onlar lazım gələrsə vuruşarıq, amma əlbət ki, hələ ki, ehtiyac yoxdursa, onlar bizim əskərlərimizə dəstək olma məqsədi ilə cəbhə bölgələrinə yollanmışlar. Yolunuz açıq olsun. Və bugünkü verilişimizi də ondan sonra verilişində açıq elan edirəm. Böyük sənətkarımız, dahi sənətkarımız Mürsün Maqamayevin Azərbaycanını səsləndirir bu dəqiqə sizə. Olar mı biraz daha yüksəkdən eşitək mi anlayın? Qəlbimiz hər zaman qürurla vurur. Azərbaycan deyəndə hazırda elə bizim bugünkü qonaqlarımız da elə demək olar ki, Qarabağlıdırlar hamısı. Bilmirəm, içimdən belə keçdi. Mən onların hamısını burada görmək istədim və bu arzumu yerinə yetirdilərin onların hamısına özəl təşəkkür bildirirəm. Gəlin elə Elnurun ifasında bir Azərbaycan eşidək. Qoy ürəyimiz fərəhlə döyünsün. Azərbaycan
sayəsində biz gərəkkar oluyum. Əlimizə dalğalanan hünər zəfər bayrağıdır. Qəlbimizə ilham verən Azərbaycan torpağı. Hatirələr öz sazını çalacaqdır zaman zaman. Hey, hey, hey. Bol güneşli səhər üçün yaşa var ol Azərbaycan. Belə gözəl zəfər üçün yaşa var ol Azərbaycan. Qədim odlar diyarının idi dolu mərd qızı. Azərbaycan gəmisində misli gərəkkar oxuyum. Əlimizə dalğalanan hünər zəfər bayrağıdır. Qəlbimizə ilham verən Azərbaycan torpağıdır. Qədim odlar diyarının igid oğlu mərd qızıyıq. Azərbaycan gəmisində misli gərəkkar əlimizə dalğalanan hünər zəfər bayrağıdır. Qəlbimizə ilham verən Azərbaycan Azərbaycanım Elnur, xoş gəlmişsən. Təşəkkür edirəm. Yaşa Azərbaycan. Buyur, salamlayın Elnur Azərbaycan. Mən bütün Azərbaycan xalqını salamlayıram. Bütün dünyada yaşayan dəyərli 50 milyonluq Azərbaycan xalqımızı salamlayıram. Və fərəhlə salamlayıram. Sevinərəkdən salamlayıram. İnşallah çox bir az bir zamanda, inanın ki, bax bu gözəl verilişlərimizə elə Qarabağımızda, Şuşamızda, Laçınımızda, Xocalımızda, Kəlbəcərimizdə, Füzulimizdə, Ağdamda, Ağdərədə, Kəlbəcərdə inşallah bu gözəl məkanlarımıza qeyd eləyək. İnşallah. Canlıca. O canlıca birbaşa ən böyük arzum. Çünki sən də bir Qarabağlı balası olaraq İnşallah. Sənin də ürəyində bu niskil var. İllərdir ürəyimizdə niskil, amma deyəsən artıq azalmaqda da bu niskil. Çox az qalıb, çox az qalıb. Yusuf, hərdən fikirləşirdim ki, deyirdim, ay Allah, görəsən qismət olacaqmı biz görək o torpaqlarımızı? Yəni, çox üzürsəm, nəyə əsasən deyirəm bunu? Bizim indi o torpaqları görən vaxtımızdır. Yəni, bəli, uşaqlığımda bir dəfə, iki dəfə getmişəm ya yox. Amma indi əsas dərk eləyən vaxtlarımızdır. Amma o gözəl torpaqlarımızı görmək nəsib deyil hələ ki. Hələ ki. İnşallah fikirləşirdim, görəsəm bu gün bizə nəsib olacaqmı? Amma indi çox sevinirəm və sevinərəkdən də deyirəm ki, inşallah az vaxt qalıb. Çox az, çox az. Və bütün əskərlərimizi, bəli, Allah qorusun deyirəm, amin. Şəhidlərimizin ruhu şad olsun. Amin, inşallah. O atalar, analar qarşısında mən baş əyirəm. Ümumiyyətcə, bütün atalarımız, analarımız qarşısında baş əyirəm. İnanın ki, Azərbaycan millətimizin qanı budur. Bəli. Həqiqətən. Biz Türk oğlu Türküyük. Bəli, bəli. Ona Allah görə də Teala millətimizə kömək olsun. Amin. Yolumuz açıq olsun. İnşallah. Qələbə yaz qalın. Bəli, qələbə yaz qalın. Bir daha sabahınız xeyir olsun, əziz tamaşaçılar. Bu yüksəkliklə Elnurun bu cür sözləri də oradan da, yəni hər gün demək olar ki, yalnız bunları eşidirik, bunlardan danışırıq və hər birimiz, yəni hansı evə getsən, harda olsan, yəni bu dəqiqə hansı Azərbaycan bölgəsində olsan, yəni mövzu dairəsi yalnız budur. Torpaqlarımız, vətən, əskərlərimiz. Yalnız bu mövzu barədə və bizim də elə artıq neçə gündür ki, biz verilişimizi əsasən bu mövzuda
bu mövzuda elə yəni təqdim etməkdəyik və bu gün də bura beləcə mən bir də təqdim etmək istərdim sizin nəzərinizə qonaqlarımızı Sahib İbrahimovu təqdim edirəm. Yəni qonağımızdır. Nəzərinizə çatdırım Sahib İbrahimov bir döyüşçü olaraq, həm müğənnidə amma ondan öncə bir döyüşçü olaraq, o da bir zaman böyük əskər olaraq beləcə vətənin keşiyində dayanmışdır. Qoçaq Əskərov o da bir döyüşçü olaraq, yəni Azərbaycanın deyərdim oğlu olaraq Elnuru təqdim etdim sizə. Elza xanım Qaybalıyev əməkdar artist və əməkdar artist Ədlə xanım Əflaki. Ədlə xanım Əflakini Dövlət televiziyasından o vaxtlardan tanıyıram və bildiyim qədər bu yaxın may ayında Ədlə xanımın artıq sənətinin 45 illiyi qeyd olunacaq, deyilmi Ədlə xanım? Bəli, illərdir izlədiyim sevə-sevə və ən əsası budur ki, bugünkü mövzumuz, daha doğrusu elə deyərdim ki, bugünün abavasına, bugünün deyərdim əsasına, bugünün qayəsinə uyğun olan müğənnilər, yəni öz sözünü deyən, daha sonra ən əsası bizim cəbhə bölgəsinə çox yaxın olan, elə yetər ki, Ədlə Əflaki, o bir canlı bir deyərdim arxivdə Ədlə Əflaki, əgər başçı danışmağa o müharibədən, o qanlı qadalı illərimizə və yaxud da ki, biz yəni Sahib İbrahimovdan soruşsa, o qanlı qadalı illərimiz və çox şükürlər olsun ki, bu neçə ildə qan kəsdirmişsə də, amma herhalde ateşkəs hər zaman qarşı tərəfindən kəsilərdi və biz də lazım vaxtı hər zaman cavablarını verərdik. Və istərdim Sahib, bax səni bir hazırda gebeliyədə, səni müğənni kimi yox, səni bir əskər kimi, yəni, bax əskər kimi tanımaq istərdim. Və mən sizi salamlayıram, çox milyonun tamaşaçılarımızı salamlayıram, burada eləşən sənət dostlarımızı. Bizim sevincimizin həddi-hüdudu yoxdur. Bəli. Mənim sevincimin demək olar ki, heç həddi-hüdudu yoxdur. İnan sevincindəyim, neçə günlərdir ki, bax bu baş verən bu olaylar, yəni xalqımızın başı ucadır. Hər zamanda Azərbaycan xalqının başı uca olacaqdır. Mənfur düşmənlərimiz bizim Azərbaycan oğullarının, Azərbaycan əskərinin, qeyrətli, dəyərli Azərbaycan oğullarının artıq həmlələrini, zərbəsini gördülər ki, biz nəyə qadir olan bir xalqıq. Mən cənab prezidentimizə təşəkkür edirəm, bir Azərbaycan vətəndaşı kimi, cənab Ali Baş komandanımıza, Azərbaycan əskərinin hər birinin qarşısında mən baş əyirəm. Allah var eləsin, Allah qorusun Azərbaycan əskərini, şəhidlərimizə Allah rəhmət eləsin. Müharibəsiz, şəhidsiz də müharibə olmur, torpaqlarımız alınmır. Belə bir deyim var, oğul düşman şəpəridir. Bizim o oğullarımız düşmanın şəpəridir, sinələrini süpər edirlər güllüyə. Allah onları qorusun inşallah. Orada döyüşən qardaşlarımız, orada döyüşən mənim oğullarımdır, qardaşlarımdır, əzlərimdir. Hər birisinin qarşısında yenə deyirəm, baş əyirəm milyon kərə, min kərə. Üç rəngli bayrağımız dalğalansın inşallah Ali Baş komandanın əmri ilə Şuşada Cıdır düzündə. Mən buna əminəm. Yaxın günlərdə o bu mübarək gün, o xoş gün, o xoş sədanı biz inşallah görəcəyik və eşidəcəyik inşallah. Amin, amin inşallah, amin inşallah. Mən Qoçağa buradan müraciət etmək istəyirəm. Qoçaq, belə deyək də ki, bir əskər olaraq, yəni bir veteran olaraq deyilmi? Yəni həm də eyni zamanda çox yəni döyüşlər vaxtında üstəlik bir yəni bir zədələr də almışsan sən. Mən bu barədə istəyirəm danışasan. O deyərdim o cəbhədə döyüşdüyün zaman. Mən üzr istəyirəm Yusuf müəllim. Qoçaq qardaşım hətta ən gənc bəlkə əskər olub 16 yaşında könüllü vuruşubdur. Könüllü. Görün nə qeyrətli bizim oğullarımız var. Çox sağ olun, təşəkkür edirəm və təbii ki mənim üçün çox sevindirici bir haldır bu gün. Və mən qürur duyuram öz vətənimlə, öz ölkəmlə, öz bugünkü hərbiçilərimizlə. Yəni, səlis və düzgün bugünkü gün Azərbaycan hərbiçisi var və bunlarla fəxr edirəm. Siz bayaq qeyd etdiniz, bizim həmin dönəmdə, döyüş olan dönəmdə, bizim döyüşlər zamanında inanın ki, bizim üzdən İraq bu qonşularımız, mən səmimi deyirəm ki, döyüşmək halları belə olmurdu. Yəni, biz döyüşə keçərkən, onların, məsəl üçün, o pozisiyalarını alarkən, biz hər şeyi şahid olurduq, görürdük. O qanlı, qadalı günləri mən yaşamışam və o ağrını, o acını mən bilirəm. Bütün o şəhid verən analarımızın, atalarımızın qarşısında mən baş əyirəm, Allahdan səbir diləyirəm. Və ümid edirəm ki, və inanıram ki, bugünkü dövlətimiz, qüdrətli dövlətimiz
hər bir sahədə inandırıcı haldır ki, Azərbaycan torpaqları az bir müddətdə işğaldan azad olacaq. Amin inşallah. Və inşallah biz o mən hər zaman ümumiyyətlə Qarabağdan oxuyanda çox təsirlənirəm. Hər birimiz təsirlənirik. Təbii və bu 3-4 gün ərzində mən Elnur bilir bunu. Hər saniyə mən o Cəfə bölgəsinə əlaqə saxlamışam və əlimdən nə gəlirsə mən bugünkü gündə o döyüşlərə qatılmağa şəxsən müraciət etmişəm və inşallah Allah qismət etsə mən öz torpaqlarımız uğrunda döyüşə qatılacağam. Vətən uğrunda ölən varsa vətən, canımız fəda olsun vətənimizə, canımız fəda olsun üç bayraqlı. Və bir nüansı da qeyd edim, Yusuf müəllim. Mən sosial şəbəkələrdə bir əskərimizin əməliyyat zamanı hərbi adları çəkməyi məni hardasa 92-ci illərə qaytardı. Mən də həmin o mənə əməliyyat zamanı, mən də həmin sözləri dediyim anlar yadıma düşdü. Bilirsiniz, o anları yaşayanda biraz insan başqa bir... Yəni, mənim üçün çox ağırdı danışmaq o anlardan. Təbii, o qanlı qadalı anlar idi, həmin günlər idi. Və qeyd edim, mənim əmim həmin dönəmdə özü komandir olmuşdu. O dönəmdə, yəni, ermənilərə, belə deyim, qan udduran bir komandir olmuşdu. Və bugün, yəni, onun kürəyində askol belə əli işləmir. O yenə də gedib Müdafiə Nazirliyinə müraciət etmişdi ki, mən cəhfəyə getməliyəm. Və təbii ki, bugünkü bizim hərbimiz o qədər qüdrətlidir ki, yəni artıq o dönəmdəki hərbimiz demək olar ki, biraz pərakəndəlik var idi. Bugünkü gün şükürlər olsun ki, mən çox sevinirəm ki, hərbimiz yüksək səviyyədədir. Qüdrətli bir ordumuz var. Və ölkə başçımız da böyük diqqət ayırır. Təsəvvür edin ki, 3 milyard bizim hərbi büdcəmizdir. Ermənistan dövlətinin hərbi büdcəsi 4 milyon büdcəsi var. Bizim hərbi təlimlərə xərclədiyimiz xərclər qədərindədir onların hərbi büdcələri. Və bu böyük uğurdur. Əlbət ki, böyük uğurdur. Və Ərzə xanım, sizi həm də bildiyim qədər Tərtər bölgəsindənsiniz. Mən Ağdərədənəm. Ağdərədənsiniz. İlk öncə sizi salamlayıram. Xoş gəlmişsiniz, səfa gəlmişsiniz. Ekran qarşısında oturan, bizi dinləyən tamaşaçılarımızı salamlayıram. Bu anlar hamımız üçün çox həyəcanlıdır, çox düşüncəlidir. Hər birimiz həyəcanlıyıq bu dəqiqə. Ələl xüsusda mən Qarabağlıyam, Ağdərəliyəm. Mən hər günümü, inanırsınız, hər gün olmaz mən Qarabağ haqqında, vətənim haqqında danışmıyım. Evdə inanırsınız, qızım neçə dəfələrin deyir, ana, bir dəfə də başqa temadan danışa bilərsən, deyim, yox qızım, torpaqlarımız bizə qayıtmayınca, o torpaqlarımızdan həmişə biz danışmalıyıq. Hər bir evdə bu dəqiqə. Mən sizə çatdırım ki, 92-ci il mart ayının 12-si bizim kəndlərimiz erməni işğalçıları tərəfindən alındı və həmən anlar mən oradaydım. Mart ayının 8-i buradan getdim, vəziyyət çox pis idi, Xocalımız işğal olunmuşdu. Mart ayının 8-i mən də Muğam teatrında işləyirdim. Mənim Muğam teatrına dəvət eləmişdi 88-ci ildə. Həmən anlar mən Suriyadan, səfərdən qayıtmışdım. İslam müəllim rəhmətlik dedi ki, Elza getmə. O vaxt Suriyada döyüşlər yox idi. Yox idi, yox, azad idi. Bizdə vəziyyət çox pis idi. Mən dedim, mən getməliyəm. İslam müəllimi, Arif müəllim, Allah İslam müəllimə qəni-qəni rəhmət eləsin, İslam Rızaev. Dedi ki, getmə vəziyyət çox pisdir, gedərsən başına bir iş gələr. Dedim, yox, mən getməliyəm, mənim valideynlərim, mənim kəndimin cəmatı oradadır. Mən getdim 8-də, atam çox pis oldu, qardaşım, bacımı götür, çıx, biz buradayıq. Dedim, yox, siz çıxmayınca, mən çıxmayacam. Mart ayının 12-si səhər saat 6-da bir məşəqqət qopdu. Bizim kənddən də nə qədər əsir düşənlər oldu. Hər tərəfdən mühasirədə olduq. Atam ağır yaralandı, kəndimizdən neçə adamlar yaralandı, əsiri apardılar. Biz elə bil ki, qadınları, uşaqları çay aşağı, qabartı çayı var. Çay aşağı bizə deyilər, çatın, yavaş-yavaş gedin, hər tərəfimiz mühasirədədir. Biz yavaş-yavaş gəldi, biz yolları açdılar, biz gəldi Ağdamı bu əhəmiyyətli kəndinə qədər. Həyəcanlıyam, danışa bilmirəm. Yəni, o anda inanırsız, mənim qardaşım əsir oldu, qardaşım apardılar. Çox pis o hadisələr oldu, mən onları gördüm. İnanırsız, mən, bizim o kəndlər işğal olunanda mən
ümidimi üzməmişdim. Yenə də gözləyirdim ki, biz bir tez bir zamanda qayıdacağıq öz kəndlərimizə. Amma inanırsınız, Şuşa işğal olunanda mən bir həftənin içində mənim sol tərəfdən saçım tamam ağardı. Yəni mən bu günləri mən çox şadam. Çox şadam ki, bizim böyük, güclü ordumuz var. Ali baş komandanımız sağ olsun. Onun əmri ilə biz hər zaman hazırıq ki, lap qadınlarımız, mən həmişə, inanırsınız, mənim niyyətim var ki, torpaqlarımız azad olsun. Mən ayaq yalın gedəcəm torpağımıza, inşallah. Allah qismət eləsin bu gözəl günümüzü, bu şad günümüzü tez bir zamanda, tez bir zamanda Şuşamızda inşallah qeyd eləyək. Hamımız hazırıq. Rəhbərimizin, Ali baş komandanımızın arxasında biz hamımız hazırıq. Hamımız gözləyirik ki, bir əmrlə biz çataq Şuşaya inşallah. Allahın köməkdir. Amin. Ən böyük arzumuzdur. Hər birimizin ən böyük arzumuzdur. Və əmin ki, mütləq gələcək. İnşallah, i̇nşallah gələcək. İnşallah. Bir neçə dəqiqədən sonra Ədilə xanım, mən sizə müraciət edəcəyim. Hazırda isə zamanı gəldi. Mən sizin nəzərinizə sponsorları çatdırım. Belə ki, kamera lütfən məni təqib edirsin. Həmişə fəxr etmişəm.
Bu gün də fəxr edirəm ki, mən azərbaycanlıyam. Hər birimiz fəxarət ilə duyuruq azərbaycanlığımızı və var olsun azərbaycanımız, qüdrətli Azərbaycan. Təşəkkür edirəm sənə, təşəkkür edirəm. Və Ədlə xanım Əflaki, əməkdar artist Ədlə xanım Əflaki, mən bayaq söylədim ki, artıq 45 illiyi qeyd olunacaq və daha doğrusu sənətdə fəaliyyətinin 45 illiyi. Ədlə xanımı bir döyüşçü kimi, yəni bir müğənni kimilikdən başqa bir döyüşçü kimi mən onu sizə təqdim etmək istəyirəm. Bir əskər kimi, yəni elə həmin illərdə də, yəni bu gün də bizim qızlarımız da, bizim əskərlərimiz də çiyin-çiyinə, yəni çiyin-çiyinə vuruşmağa, çiyin-çiyinə döyüşə getməyə hazırdırlarsa, o vaxtda bizim nə qədər, yəni qız gəlinlərimiz, bizim deyərdim, əskərlərim bir yerdə çiyin-çiyinə cəbhə bölgəsində vuruşmuşlar, cəbhə bölgəsində olmuşlar və bunlardan biri də əməkdar artist Ədlə xanım Əflakidir. Ədlə xanım, sizə eşitmək istərdik, buyurun. Çox sağ olun Yusif bəy təqdimatınıza görə. Öncə mən şəhid analarına, şəhid valideynlərinə başınız sağ olsun deyirəm. Bilirsiniz ki, bir neçə gündür qələbə ruhuna sarılmış zabit əskər heyətlərimiz torpaq ərazi bütövlüyü uğrunda çarpışırlar. Və ataların bir misalı var, deyir, işə başlamaq onu sona yetirmək deməkdir. Biz başlamışıq, onu sona da yetirəcəyik. Mən buradan şəhid analarına, valideynlərinə başınız sağ olsun deyirəm. Onlar bizim bu üç rəngli bayrağımız kimi başınızı uca tutun, qürurlu tutun. Siz zəfər anasısınız, zəfər bayrağı kimi başınız uca olmalıdır. Əziz valideynlər. Sonra Yusif bəy, mən onu qeyd eləmək istəyirəm ki, siz bilirsiniz ki, 90-cı ildən bu tərəfə kimi 94-cü illərə qədər mən cəbhə bölgələrində fəaliyyətim olubdur. Biraz mən özüm haqqında danışmaq istəmirəm. Əgər bizim qoçaq adlı, qoçaq igid oğullarımız 16 yaşından, 14 yaşından, 16 yaşından silah götürüb torpaq ərazi bütövlüyü uğrunda bizi müdafiə ediblərsə, şir ürəkli, şir bilənkli oğullarımız, baş əyirəm onların qarşısında bir ana kimi, bacı kimi. Mənim artıq düzdür, mən bir neçə gecədir yatmıram, ancaq biz indi əminik ki, biz əskərimizə güvənirik. Çünki zamanla, tarixlə bizim həcərlərimiz, nigarlarımız olublar. İndi artıq biz yenə də əskər paltarı giyinib, biz də həcərlər, nigarlar ola bilərik. Artıq bizim həm ehtiyatda olan zabitlərimiz var, konfederasiyamız var, ehtiyatda olan zabitlərin konfederasiyası var və belə igidlərimiz var. Bizə ehtiyac yoxdur ki, biz analar, biz bacılar əynimizə hərbi paltar giyinək, gedək. Amma lazım gələrsə, biz analar, biz bacılar da əynimizə hərbi paltar giyinməyə hər zaman hazırıq. Hər zaman hazırıq. Və buradan düşmənlərimizə mesaj olaraq, hal-hazırda biz incəsənət xadimləri öz mahnılarımızla döyüşürük, savaşırıq və buna qalib gələcəyik, mütləq qalib gələcəyik. Koroğludan qüvvət aldım, Babək tək o da qalandım. At oynadıb qılınç çaldım, bu olmuş amalım mənim. Azərbaycan, canım mənim. İgid oğlum, mərd qızın var. Riyadım, mübarizim var. Bu torpaqda qan izim var. Bu olmuş amalım mənim. Azərbaycan, canım mənim. Gəlin verək, biz əl-ələ yürüş edək. Doğma elə, Şuşada quraq təntənə, bu olmuş amalım mənim. Azərbaycan, canım mənim, təbillər cəngini çalsın, igidlər ayağa qalxsın, zəfər bayrağımı calsın, bu olmuş amalım mənim. Azərbaycan, canım mənim,
Qarabağ gerçəyə dönsün, elim şadlığa bürünsün, anaların üzü gülsün, Qarabağ amalım mənim, Azərbaycan canım mənim, Azərbaycan canım mənim. Təşəkkürəm sizə. Qələbəmiz yaxındadır. Təşəkkürəm, Ədilə xanım, o qədər ürəklə danışırsınız. O qədər ürəklə. Bir sənətkar öz sənəti ilə silaha sarsılsa, inşallah vətənimiz, torpağımız düşmən əlindən azad olacaq. İnşallah Allahın köməkliyi ilə. Elə bu cür, yəni bu cür ifanızdan sonra Ədilə xanım, sizin mahnınızı eşitmək istərdik lütfən. Gəlin eşitək danışıqlar. Ədilə Əflakinin ifasında, Məktər Əsərlə Əflakinin ifasında.
Əməlli xanım. Təşəkkür edirəm. Hər birimiz bu dəqiqə, yəni ürəyimiz böyük fəxarət hissi ilə vurur. Və hər zamanda Azərbaycan mahnılarını, yəni Azərbaycanımızı vəsf edən, dövlətimizi vəsf edən əsərlər eşidəndə bir daha qüdrətli bir Azərbaycan adlı dövlətin kiçik bir vətəndaşı olduğumuzu bir daha dərk edirik. Amma bununla belə kiçik yox, onu bilirik ki, erməni deyərdim, işğalçı erməni ordusunun qarşısında nüfuzlu bir dövlət kimi özümüzü hiss edirik. Və beləcə artıq uzun müddətdir ki, ermənilərə göstərilən bir cavabdır. Və bu cavab isə artıq neçə gündür ki, bizim tərəfimizdən göstərilməkdir. Və mən bir nəzərini çatdırmaq istəyirəm ki, artıq yəni, Müdafiə Nazirliyinin son məlumatına görə atəşkəs bu saat dayandırılıb, yəni hər iki tərəfdən və biz tərəfdən buna riayət olunur. Amma lazımı tərəfdən, əgər qarşı tərəfdən bir əgər cavab gələrsə, həmin cavab mütləq, yəni cavab atəşi ilə mütləq susdurulacaq. Amma erməni qoy, oturduğu yerdə elə otursun və heç yerindən tərpənməsin. Amma bizim torbaqlarımız uzaqlaşacaq və əmin gün isə mütləq gələcək. Mən buradan, Elnur, dünən Almaz xanım Orucova qonağımız idi. Dedi ki, deməli, bizim işğal altında olan torpaqlarımız, yəni artıq yəni, evlər də dağılıb filan. Mən deyir, getsəm ora deyir, heç deyir, bilmirəm necə tapacağım. Amma mən deyim ki, narahat olma. Çünki istərsiniz insanı o qan çəkir. Sən laf düzənlik də olsa orada ya. Sən gedib orada öz evini tapacaqsan. Bu istərsiniz insan instinktiv yaranır. Gözü, mən bir şey qeyd edeyim. Mən uşaqlığımda 2 dəfə ya 3 dəfə ya 4 dəfə olar gedərəm də, yəni öz kəndimizə, rayonumuza. Təsəvvür elə, indiyin indisində dünən qoçaq göstərir, mən qoçaq göstərə-göstərə deyirəm ki, bax, buradan gəlirdin, bax, belə mənim nənəmgilin evi idi, bu tərəfdən gəlirdin, əmimgilin evi idi. Sən xəritədə baxırdın oradan belə, yəni. Orada böyük bir kəhriz var idi. Onu da deyirəm, əmmi oğlu da orada böyüyüb. Doğulub, boya başa çatıb deyir, sən necə yadında qaldı? Yəni, uşaq idim, yəni, mümkün deyil ki, gedib oran tapmayasan, hələ ki, yəni, tanımayasan, bu mümkün deyil. Qurbanım Allaha, inşallah Allah o günləri qismət eləsin. Gedib ayağınla gedib, həmin yeri gedib tapacaq, özün gedəcəksin oraya, özün görəcəksin oranı. Dünən bir söhbət edilən, mənim əmim, Məhməd Məhmədov Azərbaycanın professorudur, həm də Füzuli rayonunun deputatı olub, vəkili olub, həm də Milli Məclisə də vəzifədə olub. Yəni, sözüm onda yox. Yəni, onun bir nəvəsi var, uşaqdır, 6-cı sinifdə oxuyur, uşaq heç görməyib, Qarabağ. İnanın, dünən danışırıq, deyir ki, sırağa gün danışırıq, deyir, bu uşaq ağlayır, deyirəm, niyə ağlayır, bu uşaq şəhərdə böyüyüb, heç Qarabağ belə ancaq kəlmədə eşidibdir və görüb. Deyir, yox, mən aparım Füzuliyə, eşidib ki, Füzulinin bir neçə yeri alınam, oranın havasını iyiliyim, deyir. Belə uşaqlarımız var, o da nədən irəli gəlir? Mən fikirləşirəm, bütün Azərbaycanlı uşaqları Qarabağı görməyən, hələ mən görməmişəm, sən gör, o üçüncü, dördüncü sinifdə vabşı görməyib. O uşaqlar da inanın ki, Qarabağ görmək həvəsi ilə yaşayırlar. O ailədən irəli gələn bir şeydir. O universitetlərimizdə bizim gənclərimiz nə tərif, o miting eləyirlər ki, yəni könüllü deyirlər ki, biz Qarabağa gedək. Cənab Ali Baş Komandan əmir versin, biz gedək Qarabağa. Görün, nətər insanlarda bu əhvar-rüya, vətənpərvəri ruhu yüksəlib ki, bunlar artıq gənclər 18-19 yaşında uşaqlar, onlar universitetdə oxuyurlar, heç onlar əsgər aparmırlar hələ. Artıq onlarda bir vətənpərvəri ruhu baş qaldırıb. Vətənə sevgi baş qaldırıb ki, gedək orada döyüşək biz də o qardaşlarımızla bir yerdə. Yusuf bəy, mənim... Mən orada danışıram, çox üzülsəm. Ayın ikisi günündən qoçaq da Allah şahiddir. Elə bir yerdə Füzuli ilə əlaq edəyik. Elə bugün gedək, bugün gedək deyirlər ki, qardaş, sən gəlib burada, maşallah, əskərlərimiz hər bir, o qədər hər bir şey yerindədirsə, siz yəni qoyun... İmkan verməyəcəklər siz ora keçəsiz də. Deyirik ki, bizi yəni saxlayırlar, qabağımızı kəsdilər ki, getməyək biz ora. Deyir Elnur, danışır ki, bu Füzuli cəmaatı, bu Beylaqan cəmaatı, o Ağdam, Cəbrail, yəni o tərəflərdən, yəni orada yaşayanlardan hal-hazırda danışıram. Deyir, inanırsan, minlərlə cəmaat gəlib ki, bizə avtomat verin, biz döyüşək, biz deyirik ki, qardaş, yoxdur da, yəni ehtiyac yoxdur, əskərlərimiz yetərincə, maşallah, ordumuz maşallah, yəni halal olsun bizim millətimiz, ömür boyu belə olmuşuq, ha biz.
Sadəcə bir aralar biraz zəif göstərdilər, onu belə qələmə vermək istədilər. O da 90-cı illərdə, 90-cı illərdə. Mümkün deyil, mümkün deyil, belə qələmə vermək istədilər. Elinin sözünə qüvvət, mən bir sözü işlədim ki, deyir ki, hamı hazırdır. İnanırsınız, bu Ağdam Dörd Yol qəsəbəsində atam gələ orada ev verilibdir. Orada elə bir bu hadisə başlayanın, inanırsınız, mən atama hər gün deyirəm, yaşlı adamsan, nəysə bir şey olar, qalarsan orada başına bir iş gələr. Deyir, yox bala, mən buradan gözləyirəm ki, bizim Ağdəri alınsın, mən qaça-qaça gedəcəm. İnanırsınız, gecə səhərə qədər yatmır. Biz burada, orada, gecə səhərə qədər yatmır. Gecənin nə vaxtı, zəh vursan atama, oyaqdır, bala, gözləyirik. Gözləyirik, az qalıb, gedəcəyik kəndimizə. Hal-hazırda mənim, bax, əmim oğlanlarının bir neçəsi Füzulidə də orada yaşayırlar. Onlar çıxıb, deyir, məsəl üçün olur da, valideyni yaşlı deyir Aybala. İndi valideyn ürəkdə deyir Aybala, nəsə olar, deyir, yox, nə də olsun. Hamı uşaqdan böyüyə qədər oradadır. Yox, yaşdılar, yaşdılar hamısı. Mənim atam da şəhid ailəsi olubdu. Altı ailəmi, atam tərəf, altı ailəmi, babam, nənəm, əmilərim, biblərim məhv eləyiblər. Tamamilə məhv eləyiblər. Mənim atam şəhid ailəsi olduğu üçün şəhid ailəsi varisiyəm mən. Mən burdan şəhid valideynlərimizə də onu demək istəyirəm ki, mənim atam dünyasını dəyişəndə onun bir bacısı, bir anası, bir qardaşı olmadı ki, onun cənazəsinə və ağlasınlar onun üstündə. Amma mən onu demək istəyirəm ki, atama 9 evlad vermişdi Allah Taala. Biz 8 bacı, bir qardaş onu bir xan kimi, şah kimi biz yerdən götürdük. Mən burdan yenə valideynlərimizə şəhid valideynlərinə müraciət eləyirəm ki, qürurlu olun. Yəni, şəhidin nə öncəsi, nə sonrası var. Kəmbərək kəndi, Göyçə mahalı Kəmbərək kəndi, sonradan Krasnoselski olmuşdu. Yəni, altı ailəm məhv olunduğu üçün mən mahnılarımla, musiqimlə savaşmağa hər zaman hazıram. Hələ ki, bizim igidlərimiz var, onlar ehtiyac yoxdur. Və buradan da mən onu elan eləyim ki, qəbahət olar ki, bayaq ifa elədiyim mahnının bəstəsi bizim əməkdar incəsənət xadimi İlham Abdullayeva aiddir. Mən burdan İlham Abdullayeva da təşəkkürümü bildirirəm ki, mənim sözlərimə aid olan mahnı idi. Mən də sizə təşəkkür edirəm. Hazırda gəlin Qoşaq Əsgərovdan bir mahnı eşidək. Tar Kəman artıq hazırdırsa. Gəlin eşidək. Hər şey hazırdır. Tar Kəman artıq sazlanıbsa. Qoşaq Əsgərin ifasında mahnı eşidirik. Gəlin başlayaq. Lazım görərsə Köhnə Bakı müşahidə edə bilər. Problem yoxdur. Başlaya bilərik. Buyurun. Thank you.
Qarabağda Təşəkkür edirəm qoçaq. Təşəkkür edirəm. Səsim var olsun və və deyərdim ki, bizim milli musiqimiz hətta yəni belə deyək də ermənilər hətta belə bizim musiqimizə belə torpaqlarımızdan başqa mədəniyyətimizə də belə ziyarət etdilər. Yəni neçə-neçə bizim böyük əsərlərimizi hardasa öz adlarına çıxdılar və bu illərlə davam etməkdədir. Elə deyilmi Elnur? Yəni dəfələrlə bizim eşitdik. Yəni bizim neçə-neçə mədəni irsimizə belə ora ziyarət elədilər. Neçə mahallarımız öz adlarını çıxardı ermənilər. Yəni dəfələrlə bunu eşidirik. Yəni Yusuf bəy çox üzr istəyirəm sizdən. Çox istərdim qoçaq musiqiçiləri təqdim elə. Mən təqdim edim. Bir kəlmə deyəcəm. Azərbaycan muğamın yəni bütün dünyada təbliğ edən musiqiçilərimizdir və Avropada, ümumiyyətlə dünya mediasında hər zaman haqlarında böyük məqalələr çıxan musiqiçilərimizdir. Tarifatçısı Şəhriyar İmanov və Elnur Mikaylov. Hər ikisi çox virtuoz musiqiçilərimizdir. Bəli. Azərbaycanımızın
elə bil ki, belə necə deyərlər, fəxr edəcəyi musiqiçilərdir. Ha, Şəhriyar bəy ilə Elnur bəy, hər ikisi çox virtuoz musiqiçilərimizdir. Buyur Elnur, buyur. Mən çox önəmli bir fikri qeyd eləmək istəyirəm. Bu, əslə, mən həyatı boyu tərifi sevmirəm, yalandan tərifi sevmirəm, olanı deməyi sevirəm. İnanın ki, dünyada muğam deyiləndə ilk öncə Alim Qasımov tanınır. Bəli. Çünki dünyanın üçüncü, dördüncü səsidir. Bəli, böyük sənətkarımız, mən buradan salamlayıram və çox da gözəl insandır. Sağ olsun, Azərbaycanımızı təmsil edən belə yüksək sənət insanlarından elə birincisidir deyərdim, biridir. Və inanın ki, muğam cəhətdən Alim Qasımovdan sonra deyərdim ikinci insan elə Qoçaq Əsgərovdur. Bu, yəni yanımda oturub deyə demirəm, ya dostumdur deyə demirəm. İnanın ki, 52-dən çox dünyanın bir çox yerlərində rəsmi konsertləri olub. Bilirəm. Biri var, məsələn, biz gedirik Amerikada, mənim 3 konsertim olub, İsraildə konsertim olub, Avropanın bir çox yerlərində mənim konsertim olub, amma mən ondan razıyam ki, mən gedib azərbaycanlılarımıza konsert vermişəm. Amma bu insan gedib xarici insanlara, yəni vətəndaşlara, sırf onlar özləri, yəni bu böyük bir uğurdu deyərdim mən. Təşəkkür edirəm sənə. Həqiqətən var ol. Sən ki bizim musiqimizi, bizim Azərbaycanımızın musiqisini bu qədər gözəl təbliğ edirsən, var ol. Allah həmişə ucaltsın. Çox sağ ol. Çox təvazökar insandır Qoçaq, ümumiyyətlə. Çox təvazökar insandır. Çox sadə bir, özü deməyi sevmir. Bəli. Amma mən özümə borc bildim ki, bunu mən deyim. Ümumiyyətlə dolu insanlar, dolu insanların hamısı təvazökar olur. Dolu insanların hamısı təvazökar olur. Boş qazan çox səs verir, dolu qazan səs vermir. Təvəzzükar insanlar, sadə insanlar, dolu insanlardır. Var ol. Çox sağ olun, təşəkkür edirəm. Mən Elnur bəyə də, sahib müəllimə də və sənətlərinə İlcə xanımdır və bizim gözəl xanımımız Ədilə xanımdır. Sənətlərinə böyük hörmət edirəm. Mən Yusuf müəllim, biz 2009-10-cu illərdə mən İngiltərədə BBC 3 teleradiosundan əməkdaşlıq edən zamanda onların Azərbaycan musiqisi haqqında Azərbaycanla bağlı anlayışları yox idi. Və onlar, inanın ki, Azərbaycana gəldi. Bilirsiniz, hər şeyi onlara mən belə düşünürəm ki, yəni az-az demək lazımdır. İnanın ki, həmin BBC televiziyasının jurnalisti və Soas Universitetinin professoru Lucy xanım Kraliça Elizabeth Hall'da mənim konsertimdə, yəni bir 1000 nəfərlik zalda bu, bilirsiniz, ingilis çıxıb səhnədə bu sözü demək çox böyük uğurudur mənim üçün. Təbii ki, biz ona təkid etməmişdik ki, o bizim haqqımızda çıxsın, desin ki, Qoçaq Qarabağda doğulub, boya başa çatıbdır və onun boya başa çatdığı kənd hal-hazırda, inanın səhnədə, məndə görüntü var bu, səhnədə, yəni bu ingilis ya əcnəbi bir publikaya, tamaşaçıya qeyd etdi ki, Qoçaq Əsgərovun doğulduğu, boya başa çatdığı kənd hal-hazırda Ermənistan dövləti tərəfindən işğal altındadır. Böyük təbliğatdır bu. Yəni biz onu biz ona təkid etmədik. O sadəcə biz ona gəldik, göstərdik. Burada məsəl üçün burada qaçqın burada şəhərciyi var. Məsəl üçün orada biz çəkilişlər etdik, hətta film etdik. Mən məsəl üçün bizim Post Washington qəzetinin keçmiş müxbiri Thomas Golds, hər halda siz eşidərsiniz. Ümumiyyətlə Azərbaycan haqqında onun çox böyük Xocalı haqqında. Mən keçən verilişdə demişdim bu barədə, danışmasın keçən. Və necə deyim, yəni mənim əgər üzərimdə düşən, tək mənim yox, ümumiyyətlə biz oturub dövlətdən gözləməməliyik ki, dövlət bizə eləsin, yox. Azərbaycandan mən düşünürəm ki, hər bir ölkədən kənara çıxan şəxs onun boynunda yükdür ki, Azərbaycanı gözəl və layiqincə təbliğ etsin. Yəni, biz gözləməyək ki, bizə kimsə kömək etsin. Yəni, bu mənim, əgər imkanım çatırsa, mən bunu ingilis vətəndaşına, yəni, mən bunu eləyə bilirəmsə, mən niyə dəstək istəməliyəm? Yəni, bu çox böyük önəmdir. Mən, yəni, İngilisin, əcnəbinin dilindən bunu eşitmək özü də bir böyük təbliğatdır. Bəli, çox böyük. Hətta Yusuf müəllim, biz bir layihəmiz var idi o layihədə. Demək, mən o xanıma dedim ki, əgər məni öz kəndimə apara bilsən, mən sənin üçün həyatda
nə desən eləyərəm. Sadəcə o layihəyə baş tutdu, mən razılıq vermədim. Təbii ki, mənim razılığım. Mən onlara qeyd etdim ki, mənim Qaradiz qəsəbəsindən mənim kəndimə, yəni hava məsafəsindən 20 kilometr məsafəsi var. Əgər mümkünsə, mən Horadiz şəhərindən kəndimə getmək istəyirəm. Sadəcə onlar razılaşmışdı ki, mən Çerez Yerevan istədilər, mən aparsınlar kəndimə. Yəni, orada aparıb çəkiliş etmək istəyirdilər mənim kəndimdə. Sadəcə mən ona razılıq vermədim və qəti surətdə onlara bildim ki, mən əgər Ermənistandan getsəm, bu mənim üçün özümə bağışlaya bilmərəm heç bir vaxt. Mənim kəndimə, mən Qarabağdan getməliyəm. Qarabağdan mənim kəndimə 20 kilometr məsafə var. İnşallah, indi gedəcəksiniz. İnşallah, yaxında gedəcəyik. Yaxında gedəcəyik hamısı. Əziz tamaşaçılar, hazırdaysınız, zamanı gəldi sizin nəzərinizə. Sponsorları çatdırım. Belə ki, kamera. Əziz tamaşaçılar, ondan sonra veriliş davam edir. Hazırda isə gəlin Elcə xanım Qaybalıyevanın ifasında bir mahnı eşidək. Canlı ifa olacaq bu dəqiqə Köhnə Bakı müşahidə edəcək. Başda Əhliman Manafoğlu olmaq şərti ilə. Qarabağ şikəstəsi oxunur. Gəl, a, bilmirdim, onu, bilmirdim, bəli. Buyurun, buyurun. Canlı oxuyuram. Thank you.
Sağ ol. Yusuf bəy, Yusuf bəy. Burada da Əflaki deyir ki, burada Vaqif vəzir İbrahimdir xan. Hələ ölməyibdir bülbül natavan. Ustadlarım Hacı Hüsü Sadıqcan. Xan əminin şikəstəsi bizimdir. Mərdanə olan namərd kimi dəyişməz. Əsl qonşu qonşusu ilə iyişməz. Qarabağın xəritəsi dəyişməz. Qarabağın torpaqları bizimdir. Azərbaycan torpaqları bizimdir. Təşəkkür edirəm Sərli xanım. Yusuf müəllim bir Behbud müəllim istəyirəm. Yusuf müəllim. Təşəkkür edirəm Rəzi xanım sizə. Çox sağ ol. Buyur sən. Buyur. Yadıma nə düşdü? 1997-ci ildə mən Azərbaycan Dövlət Muğam Teatrında təzə dəvət eləmişdi. Allah İslam müəllimə rəhmət eləsin. Arif Qaziyev Allah can sağlığı versin. Elza xanım onda rəhmətli Habil Əliyevlə, Alim Qasımovla bir yerdə Amerikada ilk kongresdə çıxış eləmək üçün dəvət almışdılar. Elza xanım Amerikada Habil müəllimlə 97-ci ildə ilk kongresdə Elza xanım ifa edibdi. O bir mikrofonla lütfən, o bir mikrofon. Ha, buyurun Ərzə xanım, ne deyirsiniz? O ərəfələr mən idim, Alim Qasımov öz triyosu ilə. Mən Habil müəllim, Allah qəni rəhmət eləsin. Habil müəllim, Firuz müəllim Tarçalan. Biz ilk Azərbaycan kongresinə getdik və iştirak elədik Amerikada. Amerikada. Yəni mən... Demək istəmirəm, Elza xanım da, Qoçaq bəy də, bunlar öz çıxışlarını, öz uğurlarını gəlib danışan insanlardan deyil. Elza xanımla Muğam teatrında biz illər uzun çalışmışıq, oran gözəl kollektivi olubdur. Arif Qacevi də buradan salamlayırıq. Elza xanımın çox sənət yolları uğurlu olubdur. Mən təvazökarlıqdır, valla Elza xanımın bir də Qoçaq bəyim, valla çox... Çox təəccüblənirəm bu qədər təvazökar. Valla mən belə şey, Ədlə xanım, mən belə şey eləşdim, bəzən görürsən ki, bax, bu kresdə əyləşir, adi bir kiçik bir Avropada arası, bir kiçik bir kafedə, inanın kafedə, belacı bir yerdə nəsə toy oxuyub, gəldim, mən Avropada oxumuşam, inanın, yəni adını çəkməyəcəm, mən şoka düşürəm belə şeylərə. Zər qədirin zərgər bilər, və siz heç olmasa biz bir-birimizə dəyər verməliyik. Buna çox heyfsizlərim və o cür insanların cılızlığına yalnız təəssüflənirəm. Onda icazə verin, mən də balaca bir xidmətimi deyim də, Elza xanımı təriflədim. Mən sizin Almanyada bax o çıxışınızı mən demək istəyirəm. Çünki Ədlə Əflaki, mən buna bir şey söyləyim. 90-cı ildə olub, Almanyada sizin çıxışınızı mən o barədə istəyirəm. Bilirsiniz, 90-cı ildə ilk Almanya gedişim təsadüf... Almanya Federasiya Respublikası, o vaxt Almanya ayrılmamışdı. Yəni, FRQ və Federasiya və Demokratik Respublika. Mənim səfərim təsadüf eləmişdi ki, 20 yanvardan sonraya mütləq mən orada iştirak eləməli idim. Və Qərbi Berlində, hələ ayrılmamışdı, Qərbi Berlində Azərbaycan başqanlarının cəmiyyətinin növbədən kənar 20 yanvara həsr olunmuş növbədən kənar qurultayında ilk açıqlama, 20 yanvar faciəsinə ilk açıqlama söyləmişdim. O mənim arxivimdə də qorunub saxlanılır. Bizim dövlət televiziyamızda da o işıqlandırılmışdı. Yenə də lazım gələrsə işıqlanacaq. Və onu demək istəyirəm ki, mən də hər birimiz vətəndaş olaraq, bax, biz hal-hazırda burada, biz bir orduyuq. Hər bir vətəndaş, hər vətəndaş olaraq hər sahəsində özünün savaşını göstərməlidir, öz ixtisası ilə. Mən də ilk dəfə Qərbi Berlində, deməli, Türk-Deutsch, Qərbi Berlinin birinci Türk-Deutsch proqramı ilə, telekanalı ilə 20 yanvar faciəsinə açıqlama söylədim və orada bir saatlıq Azərbaycan milli musiqimizi təbliğ elədim. Həmin o çəkiliş hal-hazırda mənim ev arxivimdə qorunub saxlanılır və bizim
dövlət televiziyamızda da işıqlanmışdı. Yəni, hər birimiz öz xidmətlərimizi açıqlamalıyıq. Bunu bizim üçün heç kim deməməlidir. Sağ olsun bizim qoçaqlarımız, sahiblərimiz, Yusiflərimiz və bizim, mənim bütün oğullarım, qardaşlarım. Mən oğul ona görə deyirəm ki, mənim evimdə iki oğul böyüyür. İki nəvə oğul böyüyür. Gələcəyin əsgərləri böyüyür. Bəli, Afaq Bəşir qızı, Allah onun şəfasını versin. Afaq Bəşir qızı bir yumorda işlədim. Deyir, hələ biri də olacaq. Mən oğullarımızın dünyaya gəlməsini istəyirəm. Əlbəttə. Gələcək əsgər oğullarımızın yəni bu davamçıların gəlişini gözləyirəm. Mən... Sağ olsun Azərbaycan əsgəri. Təşəkkür. Allah razı olsun. Buyur, buyur Elmir. Mən 2 ildir hər 2 ildir Novruz bayramını Amerikada oluram. Texasda demək nə mənim çox xoşuma gələn bir xüsusiyyət gördüm Azərbaycanlılarımızın. Texasda. Texasda, bəli. Sən ingilis Texas söylədin də Texasda. Demək, Texasda nə mənim xoşuma gəlir? Demək, hər Novruz bayramı türk dili millətlərin bayramıdır. Orada azərbaycanlılarımız nəyi yəni orada təbliğ edir, təmsil edir? Yəni göstərirlər ki, bizim belə bir dəyərlərimiz var. Orada da nəyi insanın birinci gözünə dəyən bir şey olur? Yazıblar ki, Qarabağ küçəsi. Allah. Yəni Qarabağ sokaq yazıblar. Girirsən o Dədə Qorqud kinosunda belə mağaralar qurulur, toy bayramlar olunur. Bax belə bir bu havanı orada yaşadılar. Mən ümumiyyətcə tək Texas deyil, bütün dünyada yaşayan bu vətənpərvər azərbaycanlılarımız var ki, o bizim soyqırımızı necə ki gedib cavan uşaqlarımız var ha, belə canlarını belə qoyurlar erməni səfirliklərin qabağında elə öl belə canla, dillə iştirak edirlər. Mən var olsun deyirəm elə Azərbaycan. Mən ondan xəbərim yoxdur. İşki belədir. Mən mütləq bu yay Amerika, Texas ştatına gedib orada Qarabağ sokaqda mütləq ziyarət edəcəm. Üzümüzə gələn ili mən özüm aparacam səni. İnşallah. İndi isə Sahib İbrahimovun mahnısını eşidirik. Thank you.
Hazırda isə reklamları izləyirik. Əziz tamaşaçılar, ondan sonra verilişi sona bitir. Bu cür mükəmməl bir tərzdə bugün ölkəmizi, vətənimizi, doğma Qarabağımızı bəhs edən əsərlər eşitdik. Və bugün bir daha dönə-dönə, sevə-sevə bugün Qarabağımızdan danışdıq. Ürəyimizdə nişkil yoxdur, ürəyimizdə yalnız ümid var. O ümid qığılcımları artıq neçə gündür ürəyimizdə artıq bir alova, bir tonqala çevrilib. Və bayaqlı qonaqlarımıza söylədik kimi zaman gələcək, çox yaxında, belə, bax beləcə, yanında dayandığım bu şanlı Azərbaycan bayrağı bizim doğma, bəli, hazırda erməni işğal altında olan torpaqlarımıza sancılacaq. Təşəkkürlərim olacaq mənim əziz tamaşaçılar. Təşəkkürlərim əvvəl sponsorlarımızadır. Helena Arpəbəzlərinə dərin təşəkkürümü bildirmək istəyirəm. Təşkilatı dəstək, Leci Şarıma təşəkkür etmək istəyirəm. Edelweiss Gül Salonuna dərin təşəkkürlər. Hər zaman studiyamızı gözəl çiçəklərlə bəzədilər. Təşəkkürlərim olacaq bizim verilişimizi hər zaman işıqlandıran ATV.az sayt, Axşam Az, Milli Az və digər saytlar hansılar ki, dönə-dönə bizim verilişimiz haqqında yazırlar, bizim verilişimizdə olan hadisələrdən bol-bol danışırlar və bizim tamaşalarımıza çatdırırlar. Köhnə Bakı, başda Əlimə Manafaqlı olmaq şərtilə sizə təşəkkür edirəm. Və qonaqlarımıza Sahib İbrahimova təşəkkür etmək istəyirəm. Qoçaq Əskərova, Elnur Məmmədova, Elza xanım Qaybalıyeva və Ədilə Əflaki dərin təşəkkürlərim. Ən böyük təşəkkürüm isə sizədir, əziz tamaşalar. Siz var olun ki, biz sizə xidmət edək. Və hər zaman sevilədiyim və söyləyirəm, inşallah növbəti qələbə deyirəm xəbərləri ilə sizinlə görüşmək istərdim. Bu tək mənim yox, bu bütün Azərbaycan xalqı, bütün dünyada yaşayan Azərbaycanlılarımızın ən böyük arzusudur. Ən sonda Elnurun ifası, bəli, Azərbaycanımızı haradasa yürüşə, döyüşə, mərdliyə səsləyən bir əsərlə beləcə sizinlə bir vidalaşmaq istəyir. Elnur, Yusuf, buyur. Mən sənə də təşəkkürümü bildirirəm. Və bütün kamera arxası əziyyət çəkənlərə təşəkkürümü bildirirəm. İnanın, Bəyək xanım dedi, orduyuq burada. Elə ATV-nin heyəti hazırlaşıb geçir, o dığaların evini yıxarıq. İnşallah, inşallah. İnşallah. Və indi oxuyacağım əsər deyərdim ki, elə Azərbaycana çağırışdır. Həmişə mehriban olaq, bir olaq və güclə olduğumuzu sübut eləyək. Buyur, Elin. Buyurun. Kimi vüqarlıdır bu canaların, üstünə bir yaraşıldır yaşıl dağların. Bizimlə bir başlamışdır gözəl çağların. Yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycana. El bilir ki tükənməyən sərvətim vardır, sinən üstü axpambılı gen talanardır. Buruqlarım göy Xəzərdə qatar qatardır. Yurdum yuvam məskənim sən Azərbaycana. Anam doğma vətənim sən Azərbaycanım, yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım.
kimsədən uzaq. Təmiz eşq məhəbbəti tutar. Deyək külək qəm qüssədən Aşığım Xəzər.